kasıbıq, düzdür, heç kim qapımızı açmır, heç kim tanımır. Uşaqlarımın bibiləri də var, əmiləri də var, xalaları da var, dayısı da var. Amma kasıb olduğumuza görə heç kim bizi nə maraqlamır, heç kim bizim qapımızı açmır. Kasıbə kim baxır ki, heç kim, nə olursa kasıb olur. Kasıbın balası şəhərdə olur, kasıbın balası qazı olur, kasıbın balası acından ölür. Bugün mən oğul böyüdürəm kirayədə. Sabah vaxtı gələndə əlimdən alıb aparacaqlar. Nə deyəcək, nə deyib aparacaqlar. Amma heç kimin xəbəri yoxdur ki, oğlu necə böyüyür. Oğlumun təhsilinə maraqlanan yox. Kanalımıza müraciət edən Sevil Mədətova bildirir ki, həyat yoldaşı ailəni tərk edərək xarici ölkəyə gedib. Ailənin maddi vəziyyəti çətindir, aylıq kirayə haqqını kommunal xidmət borclarına ödəyə bilmirlər. Deyir ki, sosial müavinət almır, qohumlardan isə heç kim onlara yardım etmir. Özü isə görmə və ürək qüsurludur, maddi vəziyyət səbəbilə isə vacib olan müalicə və əməliyyatı edə bilmir. Təfərrüatlar video reportajda. Sizdə müraciət eləməkdə məqsədim odur ki, vəziyyətimlə bağlı, ailəmlə bağlı, uşaqlarımla bağlı, yəni mən Zabratda yaşayıram, uzun müddətdir mən kirayə qalıram. Hal-hazırda dünəndən gəlib məni evdən çıxartmaqla təhdid edirlər. Eviyyəsi, yəni 1100 manat evə borcum var, yəni eviyyəsində. Dünən həqiqətən gəlmişdi qapıya bu gözəl ayda, yəni uşaqlarımın üzünə baxdı, yenə bu orucluq ay olduğuna görə susub çıxıb getdi. Amma deyir ki, gecəyi tezə çıxardacağım da, yəni ev pulunu ödəyə bilmirəm, özüm tənha qadınam. Yəni yoldaşım yoxdur, yəni bizdən ayrı yaşayır. Evladlarım həqiqətən də çox əziyyət çəkir, dolanışıqdan, qiyimdən, yəni yeməyindən. Neçə dəfələrlə sosial yardımına müraciət eləmişəm. Sadəcə mənim qabağıma deyilər ki, mütləq boşanmalısan, mütləq işlə təmin olunmalıdır. Bu insan bizimlə bir yerdə yaşamır da, çox uzaq ölkədə yaşayır, Almaniyada yaşayır. Mən onu heç cür gətizdirə bilmirəm. Yəni, düz o uşaqlarına baxmasa da, atıb getsə də, amma ən azından mən uşaqlarımı istəmirəm ki, o tərəfdən biraz çətinlik çəksinlər və yaxud fikir eləsinlər. Mən neçə dəfələrlə müraciət eləmişəm sosiallar. Sadəcə qabağıma məqsədi qoyurlar ki, boşanmalısan, boşanma kağız olmalıdır. Bu cür heç cür alınmır. Dəfələrlə müraciət eləmişəm. Amma ona baxmayaraq heç nə əlimdən gəlmir. Yəni, heç nə bacarmıram. Özüm də qüsurluyam. Ürəyimdə iki yerdə çat var, yırtıqda, belə deyək. Müalicə eləyə bilmirəm, heç elə müraciət eləyə bilmirəm. Nəyə görə ki? Çünki imkan yoxdur. İnansız ki, heç mən uşağın məktəbə kalqotkasını, dəftərini, ruskasını çatdıra bilmirəm. Hamını belə xahiş eləmişəm ki, çəksinlər, onların giyimlərini də, yeməklərini də, məktəb çantalarını da, heç cür məyəni çatdıra bilmirəm də. Ən azından bir ana kimi müraciət edirəm də, sosiala da, yəni, dövlətimizə də, uşaq pulundan bağlı, sosiallan bağlı, nəsə köməklik, yəni xalqımdan da kömək istəyirəm, dövlətimdən də kömək istəyirəm. Prezidentimizdən də kömək istəyirəm. Belə bir ana olaraq, kasıbıq, düzdür, heç kim qapımızı açmır, heç kim tanımır. Uşaqlarımın bibiləri də var, əmiləri də var, xalaları da var, dayısı da var. Amma kasıb olduğumuza görə heç kim bizi nə maraqlamır, heç kim bizim qapımızı açmır. Kasıbə kim baxır ki, heç kim, nə olursa kasıbı olur. Kasıbın balası şəhərdə olur, kasıbın balası qazı olur, kasıbın balası acından ölür. Bugün mən oğul böyüdürəm kirayədə. Sabah vaxtı gələndə əlimdən alıb aparacaqlar. Nə deyəcək, nə deyib aparacaqlar. Amma heç kimin xəbəri yoxdur ki, oğlu necə böyüyür. Oğlumun təhsilinə maraqlanan yox. Məktəbə gedir, oğlum ikinci sinifdə oxuyur. Heç olmasa onun qarnına maraqlansınlar ki, dükanlarda qalan boyat çörəyi gətirib oğlumu verib böyütsünlər. İstəmirəm yağ, bal, qənd, boyat çörək versinlər ki, sabah əskər vaxtı gələndə bəlkə də oğlumun əskər vaxtında yeni müharibə ola bilər, yeni mənim oğlum şəhid ola bilər. Onu mən yəni, deyə bilmərəm ki, mənim oğlum sabah nə olacaq. Amma istəyərdim ki, məni də nəzərə alsınlar. Yəni, özüm qüsurluyam. Gözlərim qüsurlu, ürəyim qüsurlu. İki yırtıq var ürəyimdə. Onu ilə bağlı da işləyə bilmirəm. Evladlarım körpədir. Ən balaca uşağımın 4 yaşı var. İşləyə bilmirəm. Həm də səhhətimlə bağlı işləyə bilmirəm. 10 addım atıram, ürəyim dayanır. Otururam, gözləyirəm. Yəni, istəyərdim ki, bizimlə də dövlət maraqlansın, sosial müdafiə maraqlansın. Hamıya müraciət edirəm, hamıya ki, yəni, bizi də nəzərə alsınlar, bizimlə də maraqlansınlar. Kasıblar yaddan çıxıb, yadınıza salın ki, kasıblar şəhid olub. Bugün bu kasıbları nəzərə alın ki, mənim də oğlum var, mənim də oğlum var. Mənim oğlum şəhid olandan sonra mənə maraqlanmayın. Mənim heç kim maraqlanmasın. İstər kim olur olsun, mənim şəhid olandan sonra oğlum mənə maraqlanmasın. Mənə şəhid olandan sonra oğlumun ev lazım deyil, nə pul lazım deyil. Mənə indi lazımdır. İndi mən oğlumu, qızlarımı böyüdüm.
Mənə hindi lazımdır. Çox yerlərə müraciət edirəm, hamı qapı örtür üzümə. Hamı qapı örtür üzümə. Gözümlə bağlı pensiya çıxara bilmirəm. Hara gedirəm, hərə bir yerə göndərir. Səhhətimlə bağlı işləyə bilmirəm. Yəni gözümlə bağlı pensiya ala bilərəm. Hansı həkimə yaxınlaşıram, mənə yüksək miqdarda pul oxuyurlar. Sosial düzəlmir, uşaq pulu ala bilmirəm. Gedəsi bir yerim də yoxdur. Gedən duram, gedən pensiya tapanın qabağında oturam. Qoğuluyurlar. İki dəfə getmişəm prizə təpatına, yəni qoğuluyublar, baxmayıblar. Hətta deyiblər, bəli, polislər hətta mənə deyiblər ki, sizin kimi ailələr qədər çoxdur ki, inanmaq olmaq ki, dilənçisiniz, həqiqi ailəsiz. İki dəfə getmişəm prizə təpatına qabağında, balalarımın dördünü də aparmışam. Hələ getməmişəm, skamikadan durmamışam, istəyiblər əl də qaldırsınlar, uşaqlarım ağlayıblar. Yəni çəkiblər əllərini aşağı. Yəni qoğuluyurlar. Elə bir ki, it qoğuluyurlar. Ürəyimlə bağlı tam nəfəs ala bilmirəm. Ürəyimdə 2 dənə yırtıq olduğuna görə yarı nəfəs alıram. Ev kirayəsidir, sıxır məni. Həqiqətən bax, işi suyumuz 155 manat olub. 155 manat verə bilmirəm. İşığımız 31 manat olub. Suyu kəsməklə bax, neçə dəfələrlə gəlib qışqırıb bağırıblar. Qonşular deyib ki, bala nə qışqırırsınız? Kəsib nə qayırsınız? Yəni onun suyunu kəsə bilməzsiniz də. Allah var göydə. Heç nəyi ödəyə bilmirəm. Keçən ilə qədər heç olmasa oradan burada kimsənin xalçasını yuyurdum, kimsənin döşəyini yuyurdum, 10 manat verirdilər, 15 manat verirdilər. Amma bu illəri artıq eləyə bilmirəm, çünki get-gedə səhhətimlə bağlı problemlərim çoxalır. Yəni artıq inansız gecələr məni bir üstü tutur ürəyimdən, mən dərman alıb ata bilmirəm ki, sakitləşim. Sızlayıram, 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 Allaha yalvarıram, Allah o ağrını məndən alır. Bir günlük, iki günlük alır. Amma evladlarım üçün yaşamaq məcburiyyətindəyəm də. Həkimdən kağız ala bilmirəm ki, gözümlə bağlı pensiya alım. Çox pis vəziyyət, əməliyyatlıqdır mənim gözüm. Yəni eləyə bilmirəm, imkanım yoxdur. Faizi az idi, çox faizi azdı. Ona görə bu açıqını yazdılar mənə ki, bir il bu açıqını idarə elə, mütləq yatmalısan, əməliyyat olmalısan. Ona görə mən də indi hələ ki, taxıram da açıqını, 8 ayda taxıram. Amma əməliyyatlıq, gözüm 1500 manatdır. Hə, birinə 1500 manatdır da, ikisinə 3000 ki olmalıdır ki, mənim gözüm əməliyyat olunmalıdır, linza qoyulmalıdır. Açıqını da bir illik müvəqqəti bağlayıblar ki, yəni uşağı məktəbə aparıb gətirə bilərəm, evin içində uşağı idarə edə bilərəm. Ürəyimlə də bağlı yox, kağız vermədilər ki, yatmalısan. Çünki problemin çox güclüdür, yatmalısan da, çart deyirsən, yırtıq deyirsən, iki dənə zarafat deyil. Hə, onunla bağlı yata bilmədim, yatardım. Amma onun xəstəxananın ödənişləri, uşaqları kimyanı qoyardım, bunlar necə olardı, onunla bağlı. Heç nə, dərdimi bildim, gəldim, oturdum evdə, əlimdən heç nə gəlmir, heç nə.